Ağdaş və Qax rayonunda az təminatlı ailələr üçün meyvə bağları salınıb. Bu aksiyanı ölkə üzrə İdeya İctimai Birliyi, Ekologiya və Təbii Sərvətlər Nazirliyi, BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı, Heydər Əliyev Fondunun Regional İnkişaf İctimai Birliyi və Cavan Gənclər Hərəkatı İctimai Birliyi birgə həyata keçirir. Ağacəkmə aksiyaları zamanı Ağdaşda 2 hektar ərazidə 1000 ədəd nar, Qaxda isə 2 hektarda 1248 ədəd fındıq ağacı əkilib. Salınan meyvə bağları sözü gedən rayonlarda yaşayan az təminatlı ailələr, o cümlədən Qarabağ müharibəsi əlilləri və şəhid ailələri arasında bölünərək onların təmənnasız istifadəsinə verilib. Az təminatlı ailələr bu meyvə bağlarına qulluq edib, onlardan məhsul alaraq gəlir əldə etmək və maddi rifahlarını yaxşılaşdırmaq imkanı qazanacaqlar. İdeya tərəfindən təşkil olunmuş bu aksiyaya, mənə də 79 yer veriblər. Nar bağıdır, sənətdən birlikdə. Gələcəkdə də bu narlardan biz bəhlə götürəcəyik, öz ailəmizi saxlayacaq. Layihənin ilkin mərhələsində fındıq, nar, ərik, feyxoa, xurma növlərindən olmaqla ümumilikdə 9000-ə yaxın meyvə ağaclarının əkilməsi nəzərdə tutulub. Layihə çərçivəsində artıq 6000-dən çox meyvə ağacı əkilib. Layihənin sosial-iqtisadi əhəmiyyəti ondan ibarətdir ki, bu bağların salınması əhalinin rifahının yaxşılaşdırılması ilə yanaşı, ölkəmizin kənd təsərrüfatı mallarının idxalından asılılığının azaldılmasına da töhfə verəcək. Ağdaş rayonunda 2 hektar ayrılmış torpaq sahəsində az təminatlı ailələr üçün salınan meyvə bağı 3 ailə arasında bölüşdürüldü və onların təmənnası istifadəsinə verildi. Layihənin növbəti mərhələsi olaraq Lənkəranda, Səbirabadda və Beyləqanda da meyvə bağlarının əkilməsinə davam ediləcəkdir. Daha sonra isə Respublikamızın digər rayonlarında da meyvə bağlarının salınması layihəsi davam edəcək. Meyvə ağaclarının əkilməsi üzrə pilot layihəyə Heydər Əliyev Fondunun vitse prezidenti, İdeya İctimai Birliyinin təsisçisi və rəhbəri BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının xoşməramlı səfiri Leyla Əliyevanın təşəbbüsü ilə bu ilin aprelində başlanılıb. Layihə çərçivəsində ilk meyvə bağı İsmayılı, sonra isə Şəmkir, Ağstafa və Tovuz rayonlarında salınaraq az təminatlı ailələr, o cümlədən Qarabağ müharibəsi veteranı və şəhid ailələrinin təmənnasız istifadəsinə verilib.